dindən salam, atam, məktəblər açıldı. Cənab Nazir də Füzuli'də tezə açılmış məktəbə getdi. Əla, bəyənilsin, belə deyərdim, davamı gəlsin. Amma Cənab Nazir, bölgələr var ki, məktəbi yox deyir. Bir dənə bax onu. Heç bir ayrı təhsili olmayan 77 yaşlı kənd sakini təhsil ala bilməyən az yaşlılara öz evində oxuma yazma öyrədir. Görüntülər Cəllabadın Ucqar Meşəli ərazisində yerləşən Darlıq kəndindəndir. Məmmədəli Qurbanov məktəbi olmayan kəndin az yaşlı sakinləri təhsildən kənarda qalmasın deyə bu addımı atıb. Öz adlarını yazmağı, bir hərfi tanımasın, ondan bir cəmiyyətdən çıxmağı öyrənsinlər. Əmin müəllim, məktəb başlamamış cəmaata formasını mağnandı öyle. Təhsilimizin, məktəbimizin formasının cəlbinə qeydir, demirsən ki, forma ala bilməyən valideynlər direktora müəssisələsinlər. Ala, direktoru cəmaatla üz-göz nəşəliysən. Hə? Əgər belə düşsələr öz nazirliyində bir dənə yer aç, ver də cəmaata formanı. Dinliyor, dinimiz düzdür. Ucarın icra başçısı da Mənsur Məmmədov tələbələrlə görüş keçirdi. 600 baldan çox bal yığanlara hədiyə də verib ha. Saat. Qiyməti də 5 manat 80 köpüyə. Rayonumuzdə cəmi 7 nəfər 600-dən çox yığıb. 5 80 də vur 7-yə eləyir 40 manat 60 köpük. Hay paşçı, əməlli başlı rasxod eləmişsən ha deyim sənə. Bir də mənə bax, katibə və zada bu saatdan alma girən ha. Başçı, başma gələr, başmaqçı olarsın. Dinliyor, dinimiz düzdür. Xaçmazda körpü açdı, başçı gözünü yumu ağzını açdı. Xaçmaz Qudyaşar körpüsü. Söktü qabağında söktü. Yaxşı qutardım. Allah sənə prezidenti qorusun, görsün də hər şey öz yerində. Sağ ol. Xaçmazın icra başçısı Ennur Rızayev. Hər şey yerindədir nədə ala? Ala, körpü açıb, 3 səfərdə xəsarət alıb. Çağ nədir? Hə? Deyək hələ, Azərbaycan Avtomobil Yollar Dövlət Agentliyinin böyücü də Salih müəllim də gəlib. O dövrün tələblərinə uyğun tikilib, indi yeni tələblərə uyğun bərpa eləyərik. 10 gün müddətinə bərpası yekunlaşar. Salih müəllim, 50 ilə tikə bilmədiyiniz körpünü 10 günə düzəltəcəksiniz. Vaxt getdi də. Neyini gözləyək də, mənə bax, yaxşı, bu körpünü belə keçdiniz. Bəs orada Sirat körpüsünüzə keçəcəksiniz. Hə? Salih müəllim, orada əmələ salih olmaq lazımdır. Orada vəsfiyizlə baxmırlar, əmələ baxırlar. Ya da əlvə verirlər. Əmək kitabı. Atam balası, bunların dağılan mostları. Nə qədər dəyir olsa, indi öz aramızda. Bizim tinimiz düppədüzdür ya.